Real TV-də zəhmətkeşlərin verilişi başladı. Fermerin real dostuna baxırsınız. Qeyd edeyim ki, bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin dəstəyi ilə təqdim olunur. Əsas mövzuya keçməzdən əvvəl Aqro xəbərləri izləyək. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Paşa Holdingin dəstəyi ilə həyata keçirilən Aqrar Fəaliyyətli Azərbaycan Qadınları layihəsi çərçivəsində qadın fermerlərə göstərilən dəstək tədbirləri davam edir. Layihə çərçivəsində qadın fermerlərlə növbəti görüş Zəngilan rayonunda baş tutub. Dəstək tədbirindən Zəngilan rayonunun Ağalı kəndindən olan və layihə mərhələlərini uğurla tamamlayan 14 fermer qadın faydalanıb. Əvvəlcədən aparılan qiymətləndirmə sorğularına əsasən 9 fermer qadının hər birinə təsərrüfatlarının ehtiyacları üzrə 100 toyuq və 3 aylıq yem ehtiyatı verilib, ehtiyac duyulan invertarla təmin edilib. Bundan əlavə 5 fermer qadının hər birinə 1200 olmaqla ümumilikdə 6000 ağac və dekorativ güllərin tingləri verilib. Ağacları yetişdirməkdə əsas məqsəd yeni salınan qəsəbələrin abadlaşdırılması və yaşıllaşdırılmasında istifadə etməkdir. Qeyd edək ki, AFAQ layihəsi kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən qadınların dəstəklənməsi, onların bilik və bacarıqlarının artırılması, maliyyə və digər resurslara çıxışlarının asanlaşdırılması məqsədi ilə icra edilir. Bu günədək 330 təsərrüfatın qiymətləndirilməsi aparılıb, tələblərə cavab verən 473 fermerə təlimlər keçirilib. Ümumilikdə 20 region üzrə 233 qadına müvafiq avadanlıqlar və aktivlərlə dəstək göstərilib. İntensiv yağan yağışlar nəticəsində Neftçala rayonunun Xəzər qəsəbəsində əkin sahələrinin bir hissəsində su basma hadisəsi baş verib. Su basma hadisəsi bir neçə fermerin əkin sahəsini əhatə edib. Fermerlərin bununla bağlı Aqrar Sığorta Fondunun 1651 çağrı mərkəzinə məlumat verməsindən sonra fondun mütəxəssisləri və müstəqil aqrar sığorta ekspertləri hadisə yerinə ezam edilib. Hazırda əkin sahələrinə dəyən zərər hesablanır və hadisənin səbəbi araşdırılır. İlkin rəylərə əsasən hadisə yağışların yağması və kanalın daşması nəticəsində baş verib. Qeyd edək ki, Neftçalanın Xəzər qəsəbəsi təbiət hadisələrinə tez-tez məruz qalan və aqrar sığorta hadisələri baş verən ərazilərdəndir. Bu kəndin əkin sahələrində su basma hadisəsi ötən illərdə də qeydə alınıb və ərazidə baş verən sel su basma hadisələrinə görə indiyədək yerli fermerlərə çoxsaylı sığorta ödənişləri edilib. Bəli, verilişimiz davam edir. Fermerin real dostuna baxırsınız, əziz və zəhmətkeş fermerlər. Mən bilirəm ki, bizim tamaşaçıların arasında və xüsusən də fermer tamaşaçıların arasında xanım, qadın fermerlərimiz də var. Bugün mövzu daha çox sizə həsr olunur, əziz xanımlar, əziz qadın zəhmətkeşlər, belə demək mümkünsə. Niyə? Çünki qonağım da məhz bugün Tovuzdan gəlib, Azərbaycanda ən böyük kooperativlərdən birinin rəhbəridir. Uzun illərdir fermer təsərrüfatınla məşğuldur və dövlətdən, eyni zamanda özəl təşkilatlardan bir çox layihələrində iştirak edib və dəstək alıb, ətraflı özü danışacaq. Beləliklə, Tovuzda fəaliyyət göstərən Qərb Yenilikləri İstehsal və İstehlak Qadın Kooperativinin sədri Tərəqqi Medallı Taliyə Məsimovanı salamlayıram. Taliyə xanım, xoş gəlmişsiniz fermerlərin görüşünə. Çox sağ olun, təşəkkür edirəm mənim verişə dəvət elədiyiniz üçün. Taliyə xanım, mən sizə təşəkkür edirəm əslində, çünki uzaq bir yol qət eləmişsiniz. Bakıya gəlmişsiniz Tovuzdan, fermerin real dostunda sizi görmək çox xoşdur. Gəlin, birinci, mən tanıyıram, kifayət qədər böyük auditoriyamız sizi tanıyır. Amma sizi daha yaxından tamaşaçılarımız da tanısın deyə, Taliyə Məsimova kimdir, neçə illi təsərrüfatla məşğuldur və bax, necə oldu ki, belə bir kooperativ formalaşdıra bildiniz, özü də xanımlardan ibarət? Biz ailəlikcə kənd təsərrüfatı ilə məşğul olur. Ən çox da mənim qaynatam. Qaynatam biyoloq olduğuna görə bizim böyük bağlarımız var, torpaq sahələrimiz var idi. Amma qaynatam yaşlı olduğundan, səhhəti yol vermədiyindən artıq bu məsuliyyət mənə düşürdü. Çox təəssüflər olsun ki, qadın olaraq bu sahədə çalışmaq çətin idi və belə ailədə qərara gəldi ki, mən bunu bacara bilmərəm. Bunu torpaqlarımızın demək olar ki, bağ hissəsinin bir mövsümünü
başlatdıq. Bu zaman elə mən bir layihəyə qoşuldum. FAVEB layihəsinə, Kənd Təsərrüfatı, AKİA və FAO-nun birgə əməkdaşlığı nəticəsində bir layihəyə qoşuldum. Mənim üçün bu sevinc oldu. Tək mən yox, bütün qadınlar üçün bir işıq oldu. Mən ətrafıma bir neçə qadın topladıq, 25 nəfər qadından bu layihəyə qoşulduq. Layihədəki qrupumuzdakı xanımlar, fermer xanımlar da var idi, hətta fermer olmayan həssas ailələr də var idi. Bu layihənin əsas faydalarını demək, vurğulamaq istəyərdim. Birinci, qadınları bir araya topladı, qrup şəklində işlədi, fəaliyyət göstərdi, qrup yaradı. İkinci, avadanlıqlarla təmin oldu. Üçüncü, ən böyük bir nailiyyətimiz oldu ki, qadınlarda özündə güvən hissi yaratdı. Qadınlarda, ailədə, özündə, cəmiyyətdə böyük güvən hissi yaratdı. Komandamız çox güclü qadınlardan ibarətdir. Hətta verilən avadanlıqlar da tək layihədəki xanımlar yox, kəndimizdəki, rayondakı insanlar da faydalanır hal-hazırda o avadanlıqlarla. Bir də qadınlarda ən çox işləmək həvəsi yarandı. Həvəsi yarandı. Gender bərabərliyi məsələsi. Kişilərlə bərabər. Belə necə deyərlər? Yəni artıq xadımlar da kənd təsərrüfatında dedilər ki, bu sahədə yalnız kişilər deyil, biz də kişilər qədər onlarla çiyin-çiyinə hətta özümüz müstəqil şəkildə çalışa bilərik, düzdürmü? Bəli, bəli. Ən əsas da odur ki, qadınlar, demək olar ki, səhnə arxası ən çox işləri görən, deyərdim, kənd təsərrüfatında qadınlardır. Eyni öz kooperativimizdən götürüm. Deyərdik, kartof yığımında əsas yığımıdır, onun alasıdır, toxanmasıdır, suvarmasıdır. Demək olar ki, bunun 60%-ni qadınlar görür. Amma bunu çox adam bilmir. Görürsünüz, yaxşı ki, siz deyiniz. Amma yük... Kölgədə qalır bəzən, hə? Bəli, bəli. Amma yük götürmək də ağır işləri təbii ki, bəylərimiz kömək gəlir, sağ olsun, ailə kömək olur, dəstək olur. Bir də onu vurğulamaq istəyərdim ki, ən çox da bu layihənin davamı olaraq kooperativ yarandı. Kooperativ daha çox bizim, necə deyim, arzularımızı çin elədi. Mən bu layihə ərzində Türkiyədə səfərdə oldum, orada ilk dəfə oldum. Gördüm canlı kooperativlər deyərdim, qadın kooperativləri gördüm, onların dayanıqlı olmağı. Onlar... Onların təcrübəsini öyrəndim. Bəli, bəli, onların təcrübəsini öyrəndim. O zaman ürəyimdən keçirirdim ki, kəş bu bizdə də Azərbaycanda da olaydı. Gəldiniz və yaratdınız. Hə, bu layihənin sonucunda biz bunu oldu, qazandıq. Orada bəlkə də olmasaydım, onları görməsəm idim, deyərdim ki, bəlkə kooperativ yaranmazdı, belə deyərdim. Maraqlıdır, Taliyyə xanım, bax bu kooperativ yaranmadan əvvəl və sonra fərqlər nədən ibarətdir? Əvvəl necə fəaliyyət göstərirdiniz, sonra artıq bu kooperativin yaranması sizə hansı üstünlükləri verdi? Əvvəl zəif fəaliyyət göstərdik mən və neçə bir qadınlar, yenə vurğuladığım kim gender bərabərliyinə görə. Çünki bizim ailədə... dərmanlama aparatı lazım olduğu, ya sərgilər var idi, orada görüb çeşidlər çox idi. İstəyirdim ki, baxım almaq üçün bəy toplumu çox olduğuna görə mən ora daxil ola bilmədim. Bəlkə də hər hansı bir qadın olsaydı və məndən başqa ora gedə bilərdim. Çox belə, necə deyim, su almada, başqa bir şeylərdə çətinliyimiz olur, həqiqətən çətinliyimiz olurdu. Düzdür, bizə heç bir keçkəs maniyə göstərmirdi, amma istər-istəməz qadın olduğumuz üçün, bəzi mentalitlərimiz olduğumuz üçün sıxılırdıq. Amma bugün qrup şəklində artıq heç bir şeydən sıxılmırıq, heç bir maniyələrdən qorxmuruq, daha çox həmrəy olub, daha çox işlər görürük. Yəni, bu həmrəyimizin, birliyimizin daha çox böyük nəticələri, uğurları var. Kooperativimiz digər kooperativlərdən fərqlidir ki, bizdə limit yoxdur, işçi sayı daha çox olur, daha çox insanlar faydalı ola bilir. Onu da deyim ki, bizdə 40-dan çox kooperativin üzvü və üzvü olmayan xanımlar çalışır, hətta ailələr çalışır. Biz bu işə başlayanda bəzi bəylər narazılıq eləyirdi, deyim, artıq o bəylər bizlə bugün çalışır. Artıq fikirləri də dəyişib, bəli, müsbət bəli, yanaşılır. Bəli, bəli. Çünki o xanımlar artıq öz işlərini qurublar, qazanc əldə eləyirlər, halal, bu çox vacibdir və öz ailələrinə bəlli bir məbləğdə, bəlli bir miqdarda bir qazancı aparırlar. Bu isə çox böyük, həm də məşğulluq məsələsidir, düzdürmü? Bəli, bəli. Yəni, işlə təmin olunmaq baxımından siz həm də dövlətimizə dəstək olursunuz. Bəli, bəli. Bunu vurğulamaq lazımdır. Ən də gözəl bir sahəni seçmişik, kənd təsərrüfatı, qida bolluğudur deyərdim. Həm gələcəyimiz üçün, gənclərimiz üçün gözəl, necə deyim, şərait yaradılır. Onlara çalışırıq, yaxşı bir nümunə olaq.
Taliyə xanım, mən özüm qoy tamaşaçılar da bilsin, Tovuz rayonunda oldum, hətta sizin o əkin sahələrində oldum, o fermer xanımların, qadın kooperativinin üzvlərinlə ünsiyyətdə olduq, sahəyə getdik. Çox maraqlıdır. Həqiqətən də bax, içlərində o qədər böyük həvəs var ki, və göstərilən dəstək, bu layihədə qazandıqları, bu təlimlərdə onlara verilən dəstəkdən ilhamlanaraq daha böyük işlər görmək istəyirlər. Bax, istəyərdim ki, o atmosferdən danışasınız. O xanımların bir yerə toplanması, o ərazilərin əkilməsi, becərilməsi, nə bilim, məhsulun yığımı. Bax, bunlar necə baş verir? Necə bunları idarə edirsiniz? Valla, içdə bir həvəs var idi, istək var idi. Saat 4-də heç bir qadını tezdən onu, heç bir güc-qüvvə yoxdur ki, qaldıra. Amma hər saat tezdə 4-də hamımız oradaydıq. Hər gün ailələrin həvəslə ora yemək pişirib aparması, orada çalışması. Bir də onu vurğulamaq istəyirdim ki, həqiqətən qadınlara da böyük bir tövsiyəm odur ki, birlikdə işləyib, birlikdə çalışmaq çox vacibdir və lazımlıdır. Çünki daha çox uğurlar əldə edir. Biz yeni kooperativimiz başladığına görə bəzi maneələrimiz olur, bəzi çətinliklərimiz olurdu. Yəni, onu da deyim ki, biz yeni başladığım üçün hələ ambarımız ya soyuducu yerlərimiz olmadığına görə kartof məhsul sahədə qalırdı. Ona görə bizim 15 gün ağır iş rejimimiz olurdu. Çünki məhsul çıxanda o sahədə qalırdı, ya günün altında olmalı, ya boş sahə idi deyən. Biz növbə ilə olduq. Hər bir aliyə, hər bir nəfərə bir gün növbə düşürdü. Biri var, bir insan tək çalışanda 15 gün sahədə olursa, təbii ki, onun səhhətində çətinlik olurdu. Amma biz o qədər yüngül oldu, o qədər asan oldu. Və, yəni, əl-ələ verib bu çətinliyin öhdəsindən gəldik. Bəli, çətinliyin öhdəsindən gəldik. Bu 15 günü ağır iş bizə bir günə gəldi. Yəni, bir gün orada olduq. Bizim üçün bu sevindirici daha çox uğurlar əldə etdik. Bir də bu layihənin ən gözəl nailiyyətlərindən biri oldu ki, bizə aqrar sahənin bütün hissələrindən deyərdim, bizə dərslər, təlimlər keçirdi. Biz fəaliyyətimizi, inkişafımızı genişləndirdik. Yəni, bir sahəçi üzrə yox, arıçılıqlar. Bizə həm arı ailələri verildi, 12 nəfər qadına arı ailəsi verildi və avadanlıqlar verildi. Elə tam təmənnasız verildi bu avadanlıqlar. Təmənnasız, hər bir şey təmənnasız. Mən bilməyənlər üçün deyirəm ki, bunu qoy bilsinlər bəli. Və bu cür layihələrdə iştirak eləsinlər. Bəli, bəli. Təmannası və o ailənin ikisi çox həssas ailə idi. Bizdə Tovuz tərəfdə balın qiyməti çox bahadır. Çox təəssüflər olsun, bəzi ailələr imkanı yoxdur o alıb uşaqlarına vermək üçün. Artıq çox sevindiricidir ki, bu il xanımlar öz məhsullarını, öz uşaqlarını səhər-səhər yiyib, məktəbə yola salır və artırıb satış deyilir. Bir də özəlliyimiz odur ki, bizdə kooperativimizdə, həm qrupumuzda gözəllik odur ki, bir-birimizə paylaşmağı bacarıq. Artıq 4 dənə arı ailəsi idi, bir il olub 10 dənə. Onlar hərəsi digər xanımlarımıza da verib. Demək olar ki, bütün qadın üzvlərimizin hər birində arı ailələri var. Bir də quşçuluqla bağlı, biz rayon yeri olduğuna görə hər kəsin təsərrüfatı böyükdür. Hər bir ailə quşçuluqla da məşğul olur. Bu da aldığımız təlimlərin sayəsində. Hətta elə olurdu ki, biz aptekə hansı dərmanlar gətirilməyini biz deyirdik. O dərmanlar Tovuz rayonunda demək olar ki, yox idi. Məlumatı yox idi. Biz aptekə deyirdik ki, bizə bu dərmanlar verir ki, quşçuluqda daha xəstəliyə qarşı immuniteti artsın. Bəli, istifadə olunsun. Çox gözəl. Yeni qoşulanlar üçün qeyd edeyim ki, mənim qonağım çox zəhmətkeş bir xanımdır. Qadın kooperativinin rəhbəridir. Qərb yenilikləri istehlak və istehsal. Bax, belə adlanır bu kooperativ. Həm də tərəqqi medallı Taliyə Məsimova Tovuzdan Bakıya gəlib. Fermerin real dostunda qonaqdır, çox maraqlı söhbətimiz davam edir. Yeri gəlmişkən, siz bu yaxınlarda Cənab Prezident tərəfindən təltif olunduğunuz tərəqqi medalı aldınız. Mən bu münasibətlə sizi elə fermerlərin adından, öz adımdan təbrik edirəm. Təəssüratlarınız və hisslərinizlə bölüşün bizlə. Valla, mən üçün sürpriz oldu, bilmirdim. 7-si mart günü bu xəbər mənə çatdı. İnanın, o qədər mənim üçün sevindirici oldu ki, yəni zəhmətə bu qədər işə dəyər verdiyi üçün Cənab Prezidentimizə təşəkkür edirəm. Yaxşı qadınlar üçün örnək olduğum üçün, verildiyi üçün təşəkkür edirəm. Hər kəsə də tövsiyəm odur ki, yəni çalışmaq lazımdır, zəhmət çəkmək lazımdır. Hər bir çətinlik təbii ki, həyatda olur, amma buna baxmayaraq uğurun arxasınca getmək lazımdır. Təbii ki, mən də bu səviyyə gələndən çox bir çətinliklər oldu, amma o çətinliklər maneələr heç bir demək olar ki, yadımda qalmayıb. Çünki hədəfimiz, missiyamız daha çox uğurlar əldə etmək, daha çox qadınların işıq görmək işləməsidir, gənclərimizin işləməsidir.
Çox gözəl. İstəyərdim ki, bax bu web layihəsi, adını çəkdiyimiz web layihəsi, Kənd Təsərrüfatı Nazirliyi və BMT-nin Ərzaq Təhlükəsizliyi Təşkilatı var, FAO və AKİAN, Aqrar Kredit və İnkişaf Agentliyinin birgə layihəsidir. Bax, bu layihədən sizin ətrafınızda formalaşan xanımlar var, bəlli bir sayda var. 50 olar mı? 50 sayda. Bu xanımlar yalnız Tovuzda mı yaşayır, yoxsa ətraf rayonlarda əhatə edirsiniz? Yəni, şəbəkələşməyiniz necədir? Bütün ölkəni əhatə edə bilirsiniz, yoxsa? Bu layihənin ən sevinci bir halı da oldu ki, biz bütün rayonlarda olan xanımların şəbəkə yaratdıq, əlaqə yarandı. Bu bizim üçün çox sevinci halıdır. Rayonda yaşasaq da demək olar ki, bu qadınlar bir-birimizi tanımırdıq. Elə bir yaxın əlaqəmiz yox idi. Layihə çərçivəsində biz birləşdik, bir ailə olduq. Hətta bir sevincli xəbərdə bölüşüm, Şəmkirdə olan xanımlar bizə müraciət elədi ki, biz də sizin kooperativə qoşulaq, biz də işləyək. Yəni, bizim kooperativ rəngarəngdir, deyərdim. Hər kəs, cavan da var, yaşlı da var, fermer də var, ali təhsili müəllimə də var, həssas ailələr də var. Biz hamımız bir gücümüzü birləşdik, bir araya qoyub daha çox uğurlar əldə edəcək. Hədəfləriniz, gələcək planlarınız və arzularınız kooperativ üçün, ölkəmiz üçün və ölkəmizin kənd təsərrüfatı həyatı üçün. Bir Taliyə Məsimova olaraq, eyni zamanda bir kooperativin rəhbəri olaraq. Bunları eşitmək istəyərdim sona doğru. Mən deyərdim ki, xanımlara birgə işləyin, birgə fəaliyyət göstərin, daha çox uğurlar əldə edəcəksiniz, daha asanlıqla maniyələri dəf edəcəksiniz. Gənclər üçün daha yaxşı örnək olmaq lazımdır. Ən gözəl yol seçmişik aqrar sahədə. Qida bolluğu yaransın. Əsas məsələlər bunlardır. Bəli, bəli. Mən sizə minnətdaram, Taliyə xanım. Çox sağ olun ki, gəldiniz, uzaq bir məsafəni qət elədiniz. İşlərinizdə həm sizə, həm də bütün digər zəhmətkeş o əli qabarlı xanımlara uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Dəyərli dostlar, əziz tamaşaçılar, əziz zəhmətkeş fermerlər, bugün mənim qonağım Fermerin Real Dostunda Qərb Yenilikləri İstehsal və İstehlak Qadın Kooperativinin sədri Tərəqqi medallı Taliyə Məsimova idi. Mən düşünürəm ki, bu veriliş xüsusən xanımlar üçün özəlliklə maraqlı oldu. Qadınlarımız bəzən, biraz əvvəl də qonağım dedi ki, kölgədə qalırlar, kişilərin kölgəsində qalırlar, müxtəlif sahələrdə belə hallara rast gəlir. Amma Taliyə xanımın timsalında, onun nümunəsində biz yüzlərlə, hətta xanımı misal çəkə bilərik ki, onlar kənd təsərrüfatında artıq böyük uğurlar qazanırlar və bu da dövlətimizin diqqətindən kənarda qalmır. Düşünürəm ki, bu sahədə də qadınlarımızın daim aktiv və fəal şəkildə işlənməsi, fəaliyyətlərini daha da böyütməsi məqbuldur, alqışlanandır və bu cür xanımların sayı günü-gündən artacaq. Bu həftəlik, bu günlük verilişimiz yekunlaşır. Gələn həftə eyni saatda, eyni televiziyada, Real TV-də Fermerin Real Dostunu izləməyi unutmayın. Hələlik.